Azərbaycanın xalq artisti tanınmış kino rejissor və ssenarist Eldar Quliyev vəfat edib. Bu barədə Azərbaycan Respublikası Kinomatoqrafçılar İttifaqının mətbuat xidmətinin rəhbəri Əli Vəliyev məlumat verib. O bildirib ki, xalq artisti bugün səhər dünyasını dəyişib. Mərhumun harda dəfn olunacağı hələlik dəqiqləşməyib. Qeyd edək ki, Eldar Quliyev 80 yaşında vəfat edib. Allah rəhmət eləsin.